Yaxın günlərdə Rusiya, Ukrayna, Türkiyə və Birləşmiş Millətlər Təşkilatının humanitar məsələlər üzrə təmas qrupunun toplantısı keçiriləcək. Bu barədə Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu bildirib. Birləşmiş Millətlər Təşkilatının baş katibinin təklif etdiyi humanitar məsələlər üzrə təmas qrupu, o cümlədən BMT, Türkiyə, Rusiya və Ukrayna yaxın günlərdə texniki səviyyədə görüş keçirməyi planlaşdırır, deyə Çavuşoğlu bildirib. Bu arada Türkiyə və Rusiya nümayəndə heyətləri arasında Türkiyə Ticarət Nazirliyinin binasında görüş keçirilib. Bildirilib ki, Türkiyə nümayəndə heyətinə Ticarət Naziri Mehmet Muş, Rusiya nümayəndə heyətinə isə Başnazirin müavini Aleksandr Novak başlığı edib. Məlumata görə tərəflər iki ölkə arasındakı iqtisadi münasibətləri müzakirə etmək üçün danışıqlar aparıblar. Daha əvvəl NATO və Qərbin Türkiyəyə qarşı Türkiyənin Rusiya ilə münasibətlərində ortaya qoyduğu qeyri-səmimi siyasi mövqe Rusiya-Türkiyə münasibətlərinin daha da dərinləşməyinə rəvac verdi. Özəlliklə Amerikanın qırıcı təyyarələrlə bağlı Türkiyəyə müəyyən embargolar tətbiq eləməyindən sonra Türkiyə Rusiyadan S-400 hava hücumundan müdafiə sistemləri aldı ki, bu Türkiyə ilə Rusiya arasındakı hərbi sənaye sahəsindəki əlaqələri də daha da gücləndirmiş oldu. Həmçinin Türkiyə digər NATO ölkələrindən fərqli olaraq Rusiya-Ukrayna münasibətlərində qızışdırıcı mövqedən çıxış eləmək yerinə barışdırıcı mövqedən çıxış edir və daha əvvəl Cənab Rəcəb Tayyib Ərdoğanın moderatorluğu altında Rusiya və Ukraynadan olan işçi qruplarının görüşləri həyata keçirilmişdir. Həmçinin nəzərə almaq lazımdır ki, işğaldan azad edilmiş Ağdamda Rusiya və Türkiyə sülhü birgə monitor, ateşkəsi birgə monitoring qrupları fəaliyyət göstərir. Yəni Rusiya və Türkiyə müxtəlif coğrafiyalar bir sıra platformalarda əməkdaşlıqlarını davam elətdirirlər. Daha əvvəl bilirsiniz ki, Liviya məsələsində də Suriyada, Liviyada Rusiya-Türkiyənin müəyyən fikir ayrılıqları mövcud olsa da sonda ortaq nöqtəyə gələ bilirdilər. Həmçinin Türkiyədə Akkuyu məsələsində də Rusiya ilə Türkiyə arasında alternativ enerji texnologiyalar sahəsindəki əməkdaşlıq da dərinləşir. Baxımdan Rusiya Prezidenti Putinin Türkiyə səfəri gözlənilən idi. Düşünürəm ki, özəlliklə Türkiyənin S-400-lərin növbəti paketinin Rusiyadan alınmaqla bağlı qərarını açıqlaması, eyni zamanda Akkuyudan əlavə digər Türkiyənin coğrafi mədənlərində və s. alanlarında Rusiya-Türkiyə münasibətlərinin daha da dərinləşdirilməyi zərurəti ortaya çıxırdı. Bu baxımdan Putinin səfərində Rusiya ilə Türkiyə arasında müəyyən sənədlərin imzalanacağını düşünürəm. Bütövlükdə isə Türkiyənin Rusiya-Ukrayna danışıqlarında uğurlu barışdırıcı mövqe ortaya qoyması və bir daha qeyd edirəm ki, digər NATO üzvlərindən fərqli olaraq Türkiyənin Rusiyaya düşmənçi və antipatik siyasət həyata keçirməməsi Rusiya siyasi rəhbərliyini də qani edir. Qeyd edək ki, bir müddət əvvəl Rusiya Prezidenti Vladimir Putinin Türkiyə səfərinin bu görüşün nəticəsindən asılı olduğu barədə məlumat yayılmışdı. Xatırladaq ki, ötən gün Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov jurnalistlərə bildirib ki, Vladimir Putinin Türkiyə səfərinə yaxın həftələrdə hazırlıq görülmür. Aşif Şükərim, Nelson Əsəd, Yenilik Gündəlik digi paylaşma üçün.